axşamınız xeyir olsun, dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Əziz tamaşaçılar, addım-addım verilişinə baxırsınız və bugünkü mövzumuz inandırım sizi ki, çox maraqlıdır. Çünki kimə müraciət elədiksə bu mövzunun çox maraqlı, aktual olduğunu söylədi. Və bugün ailələrdə bacı-qardaş arasında qısqanclıq, çox övladlı ailələrdə qısqanclıq, anaya, ataya qarşı qısqanclıq, tək uşaqlı ailələrdə yaranan problemlər, nənə-baba yanında böyüyən uşaqların problemləri, bax, bu barədə danışacağıq və studiyamıza çox maraqlı, dəyərli qonaqlar dəvət etmişik. Onları çox böyük məmnuniyyətlə sizə təqdim edim. Qonaqlarımız Gülyaz Məmmədova, xalq artisti. Xoş gəlmişsiniz, Gülyaz xanım. Çox sağ olun. Aida Nəbiyeva, psixoloq. Xoş gəlmişsiniz. Çox sağ olun. Və Yeganə Həşimova, psixoloq, logoped. Sizi də xoş gördük. Çox sağ olun. Və bugün biz qısqanclıqdan danışacağıq, təbii ki, uşaqlar arasında. Və ilk sualım, psixoloqlar bu sahədə daha belə səriştəli, yəni daha tez-tez rast gəlirlər bu problemlərlə. Aida xanım, ümumiyyətlə, qısqanclıq nədir? Yəni, nədən yaranır? Onun yaranma səbəbini biz birinci bilək, ümumiyyətlə. Təbii ki, çox gözəl mövzuya toxunmuşdunuz. Mən ilk dəqiqələrdən bunu vurguladım. Ona görə ki, demək olar, gündəlik müzakirələrdə, müraciətlərdə daha çox sual verilən, daha çox müraciət olunan, daha çox ehtiyac olan bir mövzudur. Qısqanclıq ilk növbədə təbii ki, sevginin valideynlər tərəfindən uşaqlara və ya hər hansı bir insan tərəfindən digərinə nisbətən az və ya nisbətən çox verilməsi dolayı qarşı tərəfin həmin o sevgiyə, əksikliyinə olan münasibətidir. Bəzən qısqanclıq yalancı bir obraz alır, bəzən o qısqanclıq həqiqi bir obraz yaradır. Yəni, bu nə deməkdir? Bəzən elə uşaqlar var ki, onlar həqiqətən də, məsələn, yeni doğulan uşağı qısqanır, hesab edir ki, ona daha çox vaxt ayrılır. Əslində, bu belə deyil. Bu, sadəcə olaraq, o uşağın, ilk uşağın daxili egosunun çox güclü olduğundan, sevgini paylaşmamasından və biraz hissləri şişirtməsindən irəli gəlir. Amma bəzən doğrudan da real qısqanclıq hadisələri baş verir ki, o, belə deyək, psixoloq tərəfindən də, digər insanlar tərəfindən də, xüsusilə ailəyə qonaq gələn insanlar tərəfindən də vurğulanır ki, bəli, bu ailədə uşaqlar arasında az da olsa ünsiyyətdə ayrı seçkili qoyulur, amma valideynlər bəzən bu ayrı seçkili bilmədən qoyurlar və həmin ayrı seçkili də qısqanclığa səbəb olur. Təbii, qısqanclıq adı gəldikdə iyi ki, bu termini biz sevgi münasibətlərində daha çox tanış olmuşuq. Xüsusilə bacı-qardaş qısqanclığı deyiləndə ilk vaxtlar valideynlərin münasibəti o qədər də normal olmur ki, yəni 3 yaşında uşaq və 1 yaşında uşaq arasında necə bir qısqanclıq münasibəti ola bilər ki, o uşaq bu hissi necə keçirdə bilər. Amma bir faktı qeyd edim ki, düşünün ki, ilk övladınızı dünyaya gətirdikdə bütün sevginizi, ünsiyyətinizi, emosiyalarınızı, hisslərinizi, hər şeyinizi ona verdiniz və o dərk elədi ki, bir ömür boyu bunlar hamısı mənimdir. Günlərin bir günü o hisslərin başqa bir uşağa da ünvanlanmasını, başqa birinə də yönəldilməsini təbii ki, o uşaq qəbullanmayacaq. Və düşünün, niyə görə mən sevgi hisslərini vurguladım burada? Tutalım ki, bir qadının öz həyat yoldaşını və yaxud da ki, bir kişinin öz qadınının necə bölüşməməzliyi bir hissləri var. Oxşar hisslərdir. Düzdür, mahiyyət etibarilə tamam başqa, amma his xarakter baxımından çox oxşardır. Bir sualım da var, Aydı xanım. Ümumiyyətlə, qısqançlığın olması normaldır mı? Yəni, uşaqlar arasında. Əslində, bəli, hiss olaraq çox normaldır. Niyə görə? Çünki elə bir ailə tanımıram, elə bir uşaq tanımıram ki, o hissi bircə dəfə də olsa yaşamasın. Bəli, çox profesional analar olur ki, hansı ki, artıq ailə planlamasını çox ciddi aparır. Deyək ki, bir uşağın 5 yaşı var, digər uşaq hələ dünyaya gəlməmişdən o uşağı hazırlayır, həmin uşağı bir böyük effekti yaradır ki, sən böyüksən, sənin bacın gələcək, sənin qardaşın gələcək. Maksimum hazırlıqlardan sonra çox minimal səviyyədə qısqanclıq ola bilər. Amma yenə də deyirəm, orada belə yaşanır. Ona görə də valideynlər qısqanclıq mövzusunu çox ciddi bir şəkildə özlərini dərd eləməsinlər. Və qeyd edim ki, qısqanclıq bilirsiniz mi necə bir problemdir? Uşaqla doğulan və valideynlərlə müşahidə olunan prosesdir. Yəni, valideynlər olmasa, müşahidə olunmur. Aydı xanım, o ikinci uşağa hazırlıq məsələsinə bir də qayıdacaq. Mən unutsam, siz qayıdarsınız o mövzuya mütləq. Gülyaz xanım, biz bilirik ki, siz çox uşaqlı ailədə böyümüsünüz və sizin tək övladınız var. Özünüzün tək övladınız var. Allah saxlasın. Sağ olun, amin. Və
Çox uşaqlı ailələrdə adətən, yəni çox uşaqlar arasında bu sevgini bölüşmək və yaxud da sevgidən də əlavə nələrisə bölüşmək biraz çətin olur. Belə hallarla rast gəlmisinizmi? Valla öz ailənizdə, yəni böyüdüyünüz ailədə. Mən çox şad olmuşam, həmişə xoşbəxt hiss eləmişəm bu yaşımda özümü ki, nə yaxşı mənim uşaqlıq dövründə mən yaşadığım o bu hava, o həyat, o doğma ocağımız deyim kəndimizdə, ailəmizdə çox uşaqlılığımız nə yaxşı ki eləymiş. Tənhalıq. Bəs uşaq vaxtı belə şeylərlə deyirəm ki, bəli doğmalıq hər şey gözəl olub bizim ailəmizdə. Qısqanclıqdan deyirsiz, qısqanclıq olmayıb qətiyyən. Açıq etiraf eləyəcəm. Böyük bacılarımızın geyimini geyinmişik, anamız geydirib, olub təbiidir, qısqanmamışıq, onun nəyi var, mənim nəyim yoxdur. Mehribanlığı öyrənmişik ailədə. Bunlar efir söhbət, efir sözü olsun deyə demirəm. Efir deyək deyə demirəm, həqiqətən belə, anam bizi sözlə tərbiyə eləyibdir. Hər zaman bir-birimizə paxıllıq etməməyi. Bəlkə də, Gülyaz xanım, Ayda xanım, yəqin siz də təsdiq edərsiniz, bu valideynlərdən çox şey asılıdır. Çox şey asılıdır. Yəni, valideyn bəlkə də o cür uşaqların boynuna qoyub ki, belə, yəni əslində ən yaxşı tərbiyyəsi olmuşsunuz. 10 uşaq olmuşsunuz. 10 uşaq, maşallah, 2 qrup terapiyası deməkdir, 2 aktiv qrup. 5 nəfər, 5 nəfər. Yəni, o qrupda uşaqların yaxşı tərbiyə olunması üçün həqiqətən çox yaxşı bir sosial mühit olub. Bir, əgər o qrupların həqiqətən də yaxşı düşünə bilən, ünsiyyətçil, insanpərvər, humanistik hissləri paylaşan valideynləri də olmuşsa, hansı ki, onu xanım təsdiq edir, demək ki, bu ideal qrup olub. Niyə görə? Çünki uşağı uşaqla tərbiyə eləmək daha rahatdır. Nəinki uşağı şəkillə, nümunələrlə tərbiyə eləmək. Amma çox təəssüflər olsun ki, bugün çox az insan razılaşar o boyda uşaq sayına. Sizin valideynləriniz həqiqətən qəhrəman olubdur. İki uşaqdan üçüncüyə keçəndə artıq narazılıqlar baş dördüncü uşağı. Amma valla çox uşaqlıq gözəl bir şeydir. Həm də bir şey var. Baxın, gəlin bir şeyə fikir verək. Tutalım ki, biz yaşda insanlar öz övladımıza nəsiyyət veririk. Övladımız onu gec dərk eləyir. Amma həm yaşıdı o məsləhətdən də qat-qat pis bir məsləhət versin, o uşaq onu addımlayacaq. Demək ki, çox uşaqlı ailələrdə tərbiyyə məsələləri daha uğurlu alınır. Çox uşaqlı ailələrdə iki prinsip var. O önəmsənilsə, o ideal tərbiyyə aparılacaq. Biri humanistik hisslərdir. Uşaqlar bir-birini sevsin. İkincisi isə hörmət prinsipi gözlənilsin. Əgər o prinsiplər gözlənilsə, inanın ki, hər bir valideyn istəyər ki, maddi imkan doğrudan da şərait olsa, çox övlatlılıq olsun. Niyə görə? Çünki o tip ailələrdə həmin o sevgi ki, uşaqlara verilir, uşaqlardan da bir-birinə verilir. Daha sonra həmin sevgi valideynə də çox gözəl şəkildə qayıdır. Çünki bilirsiniz də, bu mirangdır. Necə ki, valideynlər verib, o cür də geri qayıdır. Amma gəlin, baxaq, bu hər zaman deyirik ki, qarşılıqlıdır. Gərək göstərəsən ki, sevgini də alasan. Heç, Gülyaz xanım, məsələn, uşaqların bir-birinizin arasında atam, anam, məni, o bacımı daha, məndən daha çox istədi, belə şeylərdə yəni olmayıb. Əhsən o valideynlərə ki, bu hissi yaratmayıblar. Hər zaman mən deyirəm, nə yaxşı mən atam, anam, sizsiz. Hər zaman deyirəm onu. Əslində, bu çox böyük xoşbəxtlikdir. Başqa ailələrə ad çəkməyəcəm, başqa ailələrə baxıram, nəzər salıram yanımızda olanlar. Deyirəm, yox, yox, öz ailəmizdə daha hər şey normal, doğrudur. Bəlkə onlarda da gözəldir, amma mən istər-istəməz öz ailəmizdə daha çox qəbul eləmişəm. Çünki bizə doğru yol göstəriblər hər zaman. Bir-birimizə paxıllıq eləməməyi, qısqanmamağı, bir-birimizdən tərbiyə almağı, bir-birimizi böyütmüşük biz. Bir-birimizi. Çox gözəl bir mövzudur. Bir-birimizi böyütmüşük. Baxın, mən onu demək istəyirəm ki, yaş çox rol oynayır. Az yaş, yəni Gülyaz xan böyük olubdur. Yəni, yaş ötdükcə Ayda xan da təsdiqləyər. 3 yaşındadır. Yəni, o az yaşları yəqin xatırlamırıq. Yəni, hər birimiz. O yaşlarda daha çox olur həmən bu Baxçada psixolog kimi çalışırsınız və orada yəqin ki, uşaqlar arasında çox müşahidə edirsiniz ki, bax, bu cür münasibətləri olur mu qısqançlıq? Bəli, valideynlər çox müraciət edirlər bu mövzu ilə bağlı ki. Yəni, oradakı uşaqlar arasında, yoxsa valideynlər öz evlərində, yəni öz ailələrində? Yox, valideynlər müraciət edirlər, baxçadakı uşaqlar öz ailələrində. Amma belə qrup terapiyalarında, baxçada qrupda, bəli, bir-birlərindən çox bəhsə gedirlər uşaqlar. Əsasən nəyin
qısqanclıq hissi yaranır? Məsələn, müəllimə düzgün əgər uşağı yönləndirəndə dərs oxumağa görə mükafatlandırıq onları ki, ulduz verəcəyik sizə, nəsə belə bir mükafat, onu qazanmaq üçün bir-birlərinə bəli qısqanclıq edirlər. Kimsə məğlub olursa ona vermirik. Sən də o yəni o səviyyəyə çatmalısan. Yəni bir-birlərinə sağlam mübarizə yəni aparılır. Yəni bu zaman bəli qısqanclıq təbiidir. Əslində bağça müəllimlərinin də üzərinə çox böyük məsələ düşür. Mən deyərdim əksinə bu hissin olmaması normal deyil. Olması normaldır. Aha, yəni mütləq olmalıdır. Bəli. Təsəvvür edin ki, heç bir mübarizə aparmırsınız həyatda heç nə üçün, qısqanmırsınız, heç kim, yəni heç nə yəni sizin vecinizə olmamaq nə deməkdir? Amma qısqanmaq artıq o hissdir ki, siz mübarizə aparırsınız, ona çatmaq istəyirsiniz, onun kim olmaq istəyirsiniz. Amma biz müsbət qısqanclıqdan danışırıq da hər halda. Çünki müsbət qısqanclığın təbii ki, belə desə, faydaları insana çox böyük olur. Hətta övladlar arasında da, əgər müsbət qısqanclıq varsa, o əksinə bir-biri ilə yarışda daha yaxşı nəticə verəcək. O müsbət qısqanclıq yəqin ki, rəqabət hissidir. Bəli, haradasa rəqabət hissidir. Yəni, qısqanclığın müsbəti adama biraz qəribə gəlir. Siz iki ifadə işlədəcəm. Düşünün ki, biri müsbəti yaradır, biri mənfini. Artıq özünüz qərar verərsən, hansını yaradır. Sualım ki, uşağınız bir addım attı, hansı ki, onu digəri də bacarır və avtomatik siz deyirsiniz ki, mənim balam, aferin sənə, sən bunu çox gözəl edirsən. Bax, keçən dəfə bunu qardaşında yaxşı eləmişdi, bu dəfə sən də yaxşı elədin. Bu, sizcə necə rəqabət yarada bilər? Çox, yəni müsbət. Müsbət. Amma düşünün, sən bunu pis elədin, amma qardaşın keçən bunu səndən yaxşı elədi. Bu, təbii ki, çirkin rəqabət yaradacaq. Müqayisə, yəni ən ağır şey uşaqlar üçün müqayisədir. Mən də üç qızıl qaydanı bilirsiniz də, tənqid etmə, tərifə artır, müqayisə eləmə. Bu, üç qızıl qaydadır, həqiqətən də. Ən primitiv şəkildə tərbiyəni öyrəniriksə, bu qaydaları unutmamalıyıq. Həm də mən sizə öz araşdırmamı deyim. Yəni, artıq mən uşaqlar arasında xırda bir öz araşdırmamı da edirəm qısqançlıq üzərindən. Artıq özüm də müəyyən bir qərarlara gəlmişəm ki, bizdə mental olaraq Azərbaycan xalqında uşaqlar arasında qısqançlıq nədən başlayır? Çox maraqlı bir faktor ortaya çıxıb ki, hər dəsə ipucu da verib mənə bu məsələ. Deməli, əgər ailədə uşaq ataya oxşuyursa, o ata o uşağa daha çox bağlanır. Digər uşaq gəlirsə, bu bəncil ailələrə aid də, hansı ki ailənin özündə də konflikt var. Yəni, siz mənə anladınız da, artıq orada rəqabət var. Artıq orada nənə-babalar... Yəni, ata ilə ana arasında da rəqabət varsa. Orada nəinki rəqabət ata-ana arasında? Bu nənə ilə bu nənə arasında rəqabət var, o baba ilə bu baba var. Yəni, bilirsiniz, orada ailə konflikti də var. Amma hiss olunmayacaq səviyyədə. Və digər uşaq artıq anaya bənziyirsə, ata dominantdırsa, bu özünə bənziyən uşağı qaldırır, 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 qaldırır. Amma bunu etiraf eləmir. Digərini isə, belə desək, hansı gözünə bənzətmir, anasına bənzədir xasiyyət olaraq, onu isə bilmədən geri itəliyir. Amma uşaq bunu hiss eləyir mütləq. Uşaq bunu hiss eləyir, səbəbini bilmir. Səbəbini, belə desək, mən yavaş-yavaş araşdıra-araşdıra biraz gəlib çıxmışam. Bilirsinizmə bu nə ilə bağlıdır? Çünki bizdə çox təəssüflər olsun ki, mən həmişə deyirəm, nəsillər arası biraz o çirkin rəqabət var. Siz fikir verin, hansı nənəni çox istəyirsən, hansı babanı çox istəyirsən, atanı çox istəyirsən, yoxsa ananı çox istəyirsən. Bu sualların özü belə yəni çox səhv. Qadağan olunmalıdır. Qadağan olunmalıdır və yeganə verilən suallardır ki, hansı ki məni qıcıq eləyir həqiqətən də. Bu sualları əsla verməsinlər. Bax, bizdə qısqançlığın biraz dünya səviyyəsindən fərqi budur. Çox maraqlıdır ki, əvvəllər tam başa düşə bilmirdim. Yəni, bu uşaq, o uşaq. Belə baxırsınız ki, digər o uşaq, hansı ki özünə bənzəmir, o daha intellektual, daha aktiv, daha ağıllı. Nə var, nə var, o ona bənziyir, onu üstün tutur. İnanırım sizi, bir neçə seanslardan sonra, hansı ki işləyirsən o atayla, nəhayət etiraf edir. Anam deyir ki, bu bizə oxşayır. Yəni, uşaqda artıq bu fikir formalaşıb. Yox, ata özü etiraf edir ki, ata öz anası. Bəli, anam deyir ki, bu bizə oxşayır. Yəni, bunu qorumaq lazımdır. Amma çox yanlış bir fikirdir, bilirsinizmi niyə görə? Həqiqətən də mən görürəm ki, o digər uşaqlardan atamamlıq kompleksi yaradır. O uşaq buna gəlib çata bilmir, daxilən özünə güvən aşağı formalaşır. Bizdə belə bir söz var, xalqın uşağı. Bəli. Ən insanı qıcıqlandıran xalqın uşağı. Az öncə, baxın, Güləz xanımın ailəsindən danışdıq. Mən onu vurgulaya bilmədim. Çox güman ki, orada ata və ananın dostluğu olub birinci.
həm də o dövrün valideynlərinin özünə məxsus bir gözəlliyi var idi, ailə prinsipləri var idi. Nənəm də böyük olub, çox böyük hökmranlıq olub ailədə. İndi ondan da danışacaq nənə babanın təsirindən, Gülyas Hanım. Bu müqayisə dedik, mən ağıma belə bir sual gəldi ki, siz bacınızla, Gülyana xanımla daim yəni bir yerdə çıxış eləmişsiniz. Heç olub mu ki ailədə, yəni başqa heç adamları nəzərdə tutmuram, kimsə desin ki, görsən Gülyanax səndən yaxşı oxuyur və yaxud da sizi müqayisə ediblər. Yox, yaxşı oxuyur, elə olub ki, tam etiraf eləyəcəm doğrusunu. Evdə hərdən danlayıblar onu ki, Gülyanax, ki, sən niyə aman vermişsən, Gülyanax danışsın. Mən də deyirəm ki, mən danışmağı sevmirəm. Mən deyir, yox, Gülyanax danışmağa başladı, sən qoymursan onu danışmağa, çox danışırsan. Onda o qısqançlıq yaratmır. O da deyir, özüm nasıl olmur, deyir. Ümumiyyətlə, birdən bir yerdə efirdə olanda istəyəcək, deyirəm, nəsə deyim, məqamı gəlir. Görürəm, dayanmır, aman vermir. Demək ki, biz bugün seçimimizdə düz eləmişik. Rafaelin coşqun, o belə bir-birini yamsılayıblar, bizi şimdi yatırlar. Mən də az qalır belə qolumla tutum ki, dayan, mən də danışım da. Bugünkü esirimiz sizindir. Yəni, ürək də olsa danışa bilərsiniz. Amma canımdır, ürəyimdir. Əlbəttə ki, əlbəttə ki. Sizin sevginiz, bir-birinizə olan sevgi. O məni məndən çox istəyir, mən onu ondan çox istəyirəm. Yəni, belə bir şey aramızda. Aranızdakı o səmimiyyət, yəni bu təbii ki, belə olmalıdır. Amma bəzən olmaya da bilir. O efirlərdən yansıyır, yəni hamı hiss edir. İndiki bacılara canlı nümunə çəkmək olar. Hər zaman bir ifadə var. Deyirlər ki, valideynin övladına ən yaxşı hədiyəsi övladlar arasında çox gözəl dostluq münasibətini bir-birinə bağışlamaqdır. Çünki onu bir uşaq digərinə yarada bilməz. Onu valideynlər övladına yaradır. Onu ən gözəl tənzimləməlidir ki, yəni nəşiş yansın ya kebab. Yegən xan, sizdə necə baxçada, məsələn, tutaq ki, yarışmalar olur, nəsə müsabiqələr keçirirsiniz uşaqlar arasında. Müqayisə eləmək. Bəzən olur ki, yəni müəllimlərdə olur belə şey. Rast gəlmişsiniz. Olur yəni, təbii ki, uşağın özünü istətməyindən asılıdır ki, müəllim birdən uşağa hansınasa meyilli olur, onu digər uşaq hiss eləməməlidir. Fərqləndirir yəni. Yəni, yox, bacardığımız qədər, yəni ki, mələmələr fərqləndir. Mən ümumiyyətlə danışacaq, yəni tək bizim baxçada. Yəni, siz bir baxçanın nümayəndəsi kimi, yəni oradan danışaq. Sırf, yəni orada bizdə məsələn var, çox istədiyimiz uşaqlar var ki, hamısını çox istəyirik, amma yəni uşaq nə qədər ağıllı olarsa, nə qədər daha çox oxuyarsa, müəlliməyə cavablar verərsə, təbii ki, müəllimə də o uşaqla daha da işlədikcə zövq alır. Amma biz isə psixologlar əksinə o geri bir addım geri dolan uşaqlarla işləyib, onları önə çəkməyə çalışırıq. Ən çox hansı uşaqlarda hiss edirsiniz bax bu hissləri? Ən çox mən deyərdim ilk uşaqlarda. Evin ilk uşaqlarında qısqançlıq daha çox olur. Və bu qısqançlıq aqressiyaya gətirib çıxarır. Bəzən deyirlər ki, gizli qısqançlıq aqressiya şəklində özünürsə. Hətta özünə qapanan uşaqlar olur. Bax, bayaqdan qısqançlığın yaxşı tərəflərini danışırıq. Mənfi tərəfləri də var ki, uşaqlar özlərinə qapanırlar. Hətta uşağa fiziki olaraq da zərər yetirə bilərlər. Bəzən də danışmadan, dinmədən bu qısqançlıq hissi uşaqları... Özünü kiçik uşaq kimi aparmağa başlayır, o görür, iməkləyir, onun kimi iməkləyir, o necə yatırsa, onun kimi yatır, o da istəyir qucaqda olmaq. Yəni, eyni, yenidən kiçilmiş kimi özünü göstərir. Bu artıq mənfi tərəfləridir. Onu valideynlər düzgün aşılamalıdır ki, uşaq o etapdan keçə bilsin. Çox zaman valideynlər o sualı bizə verir. Deyir ki, məsələn, mənim övladım 5 yaşı var. Nəyə görə son 2 ildir uşaq kimi danışmağa başlayıb və siz loqopedsiz bilirsiniz. Nəyə görə, məsələn, dediyi səsləri belə artıq deməməyə başlayır və ya uşaq kimi danışır, şirin ləhcə ilə danışır. Yəni, bu nə ilə bağlıdır? Bu, regresiya ilə bağlıdır. Əgər bir ailədə, bəli, yəni geriyə qayıdır. Əgər bir ailədə yeni övlad dünyaya gəlibsə, nə baş verir? Ona yaxşı bir ad günü keçirdirlər. Ona kim gəlir, hədiyə alır və balacadır, şirindir, kim gəlir, qucağını alır, elə deyilmi? Uşaq başa düşür ki, bu balaca olmaq nədirsə çox yaxşı bir şeydir. Mən necə böyük səhv elədim ki, böyüdüm. Həqiqətən də mən geri balacalaşım. Bəzən də Aydın xanım, məsələn, evin tutaq ki, iki uşaqda aralarında bir yaş, yaş yarım fərq var. Məsələn, valideyn deyir ki, sən böyüksən, sən güzəştə getməlisən, sən kömək elə, sən belə elə, sən elə elə.
Çox haqlı vurğuladınız. Mən elə yadıma salırsınız demək olar prosesləri. Bax, o problemlə biz rastlaşırıq nəyə görə? Çox zaman yeniyetməli yaş dövründə həmin uşaqlarda demək olar ki, çox ağır böhran yaşanır. Niyə görə? Məsələn, valideynlər səbəbi müəyyənləşdirmək istəyir ki, niyə görə mənim uşağım indi çox gərgindir, çox narahatdır? Biz müəyyənləşdiririk ki, bu birinci uşaqdan sonra ikinci, üçüncü dünyaya gəlib. Bu valideyn o birincinin tam uşaqlığını yaşamağa imkan verməyib. Onun sotkasını gətir, bunun suyunu gətirsən elə, sən yığmalısan, niyə qoydun tökməyə? Deyərək onun uşaqlığını məhv elədiyi üçün, o hissləri, emosional hissləri, sosial aktiv ünsiyyəti normal yaşamadığı üçün, o bugünkü gün artıq həmin yeniyetmələrdə qəribə bir şəkildə stres, gərginlik, emosional partlayışlar olur. Bax, onun səbəbi də dediyiniz faktordur. Valideynlərdə çox qəribə bir şey var ki, üzüstəm, o analar var ya, plansız övlad dünyaya gətirirlər. Onlar ikinci, üçüncü övladı dünyaya gətirdikdən sonra birincini günahkar görürlər. Sən böyüksən, sən mənə kömək eləməlisən. Sən böyüksən, borçlu hesab edirlər. Amma onu özünə dəyərli hiss elətdirsə analar uşağı, kömək kimi. Sən özünü uşaq dəyərli hiss eləyəcək kimi. Yəni, minnətdarlıq hissi olmalıdır. Mən balacaya yararlıyam. Mən balacaya, məsələn, adicə pampersini get gətir, gəl birlikdə geyindirək. Uşaq artıq özünü onda dəyərli hiss eləyir. Nəinki onu əmr. Sözü kəstim, bağışlayın. Mən bir məqama toxunmaq istəyirəm. Nədən balaca böyüklərə ağalıq eləyir həmişə? Hətta döyür də. Elə yəqin ki, o ərköyünün nəticəsidir. O biraz həm də genetik olaraq da gəlir. İkincisi isə doğuş fiziyoloji faktorundan da irəli gəlir. Bilirsiniz mi necədir? Ümumiyyətlə, hər bir övlad dünyaya gəldikdə ailədə hər sonuncu övlad digərkilərə nisbətən daha IQ cəhətdən, aktivlik baxımdan, sosiallıq baxımdan daha güclü olur. Bəli, hətta ailənin üçüncü övladı bəzən birinciyə nisbətən daha aktiv olur, daha yüksək IQ-nə olur. Bunun da səbəblərindən birini bilirsiniz mi, nə ilə bağlayırlar? Ta ki, birinci övlad dünyaya gəldi, ailədə kimi görür? Ata, ana, uşaq yoxdur. Aktiv şəkildə oyun oynaya bilmir axı. İkinci uşaq bu uşağı görür, daha da açılır. Üçüncü uşaq ikisini də görür. Artıq bu qrup terapiyası oldu və həmin o üçüncü uşaq o qədər o ana-övlad münasibətini görür, bacı-qardaşlar. Hazır şəkildə yetişir. Bir də bu ananın çox üstəm doğuş faktında yaşınla da bağlıdır. Tutalım ki, o analar var ki, 25-30 arası övlad dünyaya gətirir. Orada uşaqların daha intellektual doğulma imkanları daha yüksəkdir. Erkən yaşda doğulanlar daha yüksəkdir, yoxsa biraz yaşlı var? Məsələn, ana var ki, 20 yaşında ana olur. O analarda intellektual övlad dünyaya gətirmək şansları daha gec yaşlara nisbətən daha aşağı olur. Bilirsiniz mi, nə ilə bağlıdır? Qadının özünün məntiqi inkişaf yaşı 25-ə qədər formalaşır. 25-dən sonra artıq onu ötürmə qabiliyyəti də güclənir. Amma burada bir paradoks, yəni bir vəziyyət yaranır. Bəzən də yaşlı vaxtda uşaq dünyaya gətirir. Belə xəstəliklər var ki, məsələn, Down sindromu kimi. Bəli, siz haqlısınız, amma o əsasən 35 yaşından sonra nəzərdə tutulur. Çünki 35 yaşından sonraki hamilələr, ümumiyyətlə, riskli hamiləliklər sayılır. Yəni, ona qədər olanda hər şey çox yüksək. Bəli, 35-45 arası riskli hamiləliklər sayılır. Nəyə görə orada artıq orqanizm özü də funksiyasını dəyişir. Orada ümumiyyətlə, qadının artıq intellektual inkişafında, fiziyoloji olaraq aktivləşməsində söhbət gedə bilməz. O artıq orta yaşın pik həddidir ona görə. Amma mən dediyim yaş dövrləri aktiv yaş dövrləridir. Bir də natamamlıq kompleksi. Sonuncu övlad digərlərini görür, onda natamamlıq kompleksi bəzən formalaşır. Hətta müəyyənləşdiriblər ki, dünyanın neçə aktiv dünyanı idarə edən prezidentlərindən haradasa 85% ailənin üçüncü övladıdır. Nəyə görə? Onlardan atamamlıq kompleksi gücdə olur. Çünki böyüklər onu saymır axı. Yəni, özləri sübut eləmək üçün. Bəli, sənin başın çıxmır, sən hələ əl vurma, ged otur yerində. Onlarda da o hiss yaranır ki, mən indi sizə göstərərəm, mən indi sizə başa salaram, mən indi sizə sübut eləyərəm. Onun atamamlıq kompleksi də onları elə bilin ki... İnkişaf elətdirir. Düşünün, baxın, belə deyək də, müəyyən bir əşya yerə düşürsə, fikir verin, nə qədər sıçrayır. Natamamlıq kompleksi də elə bir şeydir. Yerə dəydimi, daha çox qalxır. Yəni, rəqabət hissi güclənir. Amma ən çox ağıllı uşaqlar, çox bilmiş, belə ünsiyyətçi uşaqlar, ən ortancıl uşaqlardır. Çünki böyüklə böyük kimi rəftar eləmək öyrənir, kiçiklə də kiçik kimi. Gözəl sözdür. Amma belə deyirlər ki, ortancıl uşaq özünü həmişə ən sevilməyən
uşaq kimi izləyir. O da ən çox bilirsiniz necə? İki qız, sonda oğlan olan ailələrdə daha çox rast gəlinir. Çünki ikinci qız biraz istənilmir. Deyirlər, səni istəmirdik, oğlan gözləyirdik. O uşaqda həmişə ömür boyu o şüuraltı olaraq iz buraxır. Bilirsiniz, Azərbaycanın mental xüsusiyyətlərindən irəli gəlir. Yenə də bizdə milli olaraq bəzi xüsusiyyətlər bizdə çox önəmli var. Ümumiyyətlə, mən həmişə deyirəm ki, dünya tərbiyə sistemini bir yana qoyaq. Biz Azərbaycan tərbiyə sistemindən danışaq. Çünki biz Azərbaycanda yaşayırıq. Biz də birinci övlad göz nurudur. Elə deyilmi? Sonuncu övlad qazan dibidir. Ortada kim qaldı? Nə ondan, nə bundan. Ay, ona görə də belə çətin vəziyyətə düşür. Söz demək istəyirəm. Qarşıdan Novruz bayram gəlir, uğurlu gəlsin. Çərşənbələrimiz təbii ki, əvvəlcə gəlir. Yəni, biraz bunlar bizim el adətimizdə. Biraz yox, ümumiyyətlə elə adətimizdir, bizim milli bayramımızdır. Mən biraz bürclərə inanıram, nə mənada? Elə bil, hər bir övlad, hərəsi bir bürcdə doğulur, başqa-başqa. Elə bil, xasiyyət o bürclərlə sanki fərqlənir də, bürclərə bağlı olaraq ailədə. Məsələn, mən buğa bürcəyəm, mən başqa xarakter xasiyyətdəyəm, Gülyana əkizlər, o bürcdə qız bürcü. Bunu da mən bilmək istəyirdim, ümumiyyətlə sizdən də bu sorğunun cavabını almaq istəyirəm. Ki, mən inanıram ki, bürcün rolu var burada ailədə də. Xasiyyətinə, o davranış qaydalarına da elə bir sanki təsiri var. Yaxşıyıq, ailədə hamı doğma, mehir var. Yəni, o istər-istəməz bu. Amma ümumiyyətlə, psixologiyada bürclər ildə bir şey yoxdur. Yəni, psixologiya bunu qəbul eləmir. Sadəcə olaraq, belə bir tendensiya var ki, ilin hansı hissəsində, ayın hansı hissəsində və ya fəsil olaraq, hansı fəsildə doğulan uşaqların hansı xüsusiyyətə malik olduğunu elm təsdiq edir haradasa. Amma biz sizlə... Təsdiq təsdiq edirsə, deməli, bürcdə təsdiq olunur da. Bürcdə deməli. Amma bürcdə elə xırdalıqlarla bölünür ki, çox xırdalıqlarla bölünür. Çox məqamları var. Məsələn, mən sizə səmimi deyim də, məsələn, payızın ilk aylarında doğulan uşaqlar çox xarizmatikdir. Məsələn, istər-istəməz heç, mən bürclər haqqında heç nə bilməsəm belə, halbuki heç bilmirəm də, amma çox qəribədir. Oktyabrın sonu, noyabrın əvvəlləri, dünyaya gələn uşaqlar o qədər xarizmatikdirlər. Tərslik onlarda çox güclüdür. Bəlkə mən mövzusu kənarlaşdırdım, çox güclüdür. Amma bunu da ailəyə bağlamaq istədim. Əlbəttə ki, yəni bu xarakterdir. Buyurun, o baxımdan. Səmmi bir şey deyinmə? Məsələn, deyilir ki, haradasa bu bürclə bu bürc uyğun gəlmir, bu bürclə bu bürc daha çox uyğun gəlir, amma belə desək, haradasa psixologiyada biz onu tam uyğunlaşdırmırıq. Onda belə çıxır ki, üzrəstən mənim bürcüm övladımla uyğun gəlmirsə, mən övladıma nə edə bilərəm? Yəni, qaytara da bilmərəm. Yəni, mütləq şəkildə onu böyütməliyəm də. Ona görə də sırf bu yox. Amma xarakter, temperament xüsusiyyətlərinə biz önəm veririk. Psixologiyada tiplərə bölünür. Ona görə uşaqları. Bürclərin ailədə... Məsələn, xalerik tiplə tamam fərqli yanaşmalıdır. Valideynlər uşaqlarının tiplərini bilsələr, uşaqlara çox düzgün yanaşsalar, yəni onda inanın ki, yəni heç bir problem olmaz. Heç olmasa bir dəfə də olsa psixologa müraciət eləsələr, bilərlər ki, hamiləlikdən öncə və yaxud da hamiləlik zamanı ki, uşaq dünyaya gəlindən sonra mən ona necə yanaşmalıyam, nə edim, uşağın tipini, yəni heç olmasa az da olsa məlumat olsa, bilər. Məsələn, melanxolik tipin üstünə acıqlansın, uşaq get-gedə əksidaydı qapanacaq. Xalerik tipi acıqlansa o daha da uçurdacaq dağılır. Yəni onu bilmək çox vacibdir valideyn üçün. Və Gülyasan, sizdə indi tək övladdır. Biz bayaqdan çox uşaqlı ailələrdən danışırıq. Bəs tək övladı yetişdirmək necə? Yəni onda necə? Qısqanclıq var mı? Nələrə qarşı var qısqanclıq? Tək uşağı ümumiyyətlə böyütmək çətindirmək. Biz Ayda xanım dedi ki, çox uşaqları da, yəni bu daha asandır tərbiyə metodları. Çətin. Yəni, hərdən də deyir ki, mən də bacım qardaşım olaydı. Amma bir cəhət də var ki, Ramazan oğlum. Biz çox uşaqlı olmuşuq və daha indi də bir yerdə hamı qaynayırıq, qarışırıq, qonşuyuq hamı, yaxınıq, get-gəl çoxdur. Hər yay fəsillərində yazıq, Ramazanı mən göndərmişəm ailə içində, anam giləkəndə, külfət deyim də, külfət içində böyüktü Raman. Və o baxımdan alışqanlığı gözəldir uşağın. Elə bir sanki hamısı buna bacı qardaşdırlar. Amma deyim ki, qısqanclıq bir üzə verir, az da olsa. Sanki da belə uşaqlıqda bir üzə verir, lap çox. Sizi bölüşə bilirmi, məsələn, tutaq ki, öz ailə izlərini? Mənə paylaşa bilmir heç kimlə. Deyir eləm, anam mənimdir. Mən olmayanda, bəli, xarici səfərlərə gedəndə də hətta mən sonra bildim ki, gəlir, çox üzr istəyirəm, gəlir mənim yerimdə
bu yastığımı ətrimi alırmış ki, anam, anam ətri qoxusu və onu paylaşmır heç kimlə. Anamdır mənim. Elə bir ailədə hamı bir yana, ana bir yana. Bu gərçəkdir. Olur. Ümumiyyətlə, ən çətin tərbiyə olunan uşaqlar, qeyd edeyim ki, Güləz xanım, ən çətin tərbiyə olunan uşaqlar bir uşaqlardır. Çünki onların heç bir standartı yoxdur, onu əvvəlcədən deyim. Nəyə görə? Çünki onların sevgi obyekti bir dənədir. Sevgi obyekti bir dənədir. O sevgi obyekti bir dənə olduğu üçün də axı sevgi paylandıqca stabilləşir, oturuşur, formalaşır. Ancaq bir yerə yönəldiyi üçün o onu nə kimdənsə paylaşmaq istəyir. Formalaşmır. Yox, özür istəyirəm. Elə bir ki, faizi çoxalır. O da uşağın özünə də əziyyət verir ha, haradasa. Eqoizm yaranır. Eqoizm də deyil. Bilirsiniz nədir problem? Anamın bir dənə sevgi obyekti var, uşağın bir dənə sevgi obyekti var. Və bu uşaq beynində belə bir şey kəşf edir ki, deməli, analar bir dənə övlad istəməlidir, övladlar da bir dənə ana istəməlidir. İkincisi ola bilməz. Aşırı olur da. Bəli, oradan da aşırı olur, buradan da aşırı olur. Və artıq inandım, siz o uşaqların gələcəkdə dost seçimində də biraz əziyyət çəkirlər. İkinci, üçüncü dosta da bəzən əziyyət çəkirlər. O uşaqlar tutaq ki, anası, bacısı uşağını çox istəsə, qardaşı uşağını çox istəsə, orada da əziyyət çəkir. Onlara, yəni belə desək də, aydın olmur ki, necə ola bilər ki, bölündü? Uşaqlıqda onların qorxuları çox olur. Hədsiz qayğı ilə böyüyən uşaqlarda qorxu. Ona görə də müəyyən yaşa çatanda, yəni mütləq bağçaya getmək nəzərdə tutulub ki, uşaqlar mütləq sosiallaşmalıdırlar. Bir də bilirsiniz mi nə var? O az öncə dediyə, yəni orada emosional kontakt qoxu ilə gedib. Bax, onlarda çox qəribədir, o sevginin müəyyən stadiyaları açılır, məhz sensorika ilə bağlı. Ananın paltarını dəyəcək, toxunacaq, ananın qoxusundan istifadə edəcək. Məsələn, adi çox uşaqlı ailələrdə bu olmur. Niyə görə? Çünki həmin uşaqlar çox uşaqlı ailələrdə o sevginin eyni proporsiyasını 5 yerə bölür və 5 yerdən alır. Düz deyir. Amma burada necədir? Düz deyir. Bir yerə verir, bir yerdən alır. Düz deyir, gözəl cavabdır, valla. Ümumiyyətlə, ona bir söz edeyim. Xanım psixologluqdan danışdı biraz əvvəl. Mən bəzən tamaşaçılarımız el içində insanlar hamı düşünürlər ki, psixologa getsələr, yəni güya bunların normal düşünməz bunlar haqqında. Amma əksinədir, o çox gözəl bir şeydir. Mən özüm müraciət eləyəndə o qədər rahat olmuşam. O demək deyil ki, mənim ağlım yerində deyil. Yanlış düşünmədir. Çox şükür ki, son zamanlar bu stereotiplər aradan qalxır artıq. Yəni, valideynlər artıq psixologlara müraciət eləməyə başlayıblar. Biz də buna çox sevinirik. Yəni, o insanın gözəl bir qarşındakı insanla dərdini paylaşıb, sevincini, kədərini paylaşıb, gözəl bir məsləhət alıb, rahatlaman deməkdir. Əslində, Güləz xanım, bu elə paylaşmaq, bölüşmək, yəni onda insan ancaq rahatlıq tapa bilir. Ayda xanım, ümumiyyətlə, bu qısqanclıq hissi özgüvənsizlikdən yarana bilərmi? Ümumiyyətlə, qısqanc olan uşaqların bu əlamətləri olur. Onların özünə güvəni aşağı olur, daxili aqresiya müşahidə olunur onlarda, komplekslər yaranır, sosial adaptasiya problemi olur, ünsiyyətdə müəyyən çətinliklər yaşayırlar, özləri tək qərar verməkdə əziyyət çəkirlər, daha sonra daha çox hərəkətlərini, digər uşağın hərəkətlərini uyğun qurmağa çalışırlar və onlar adətən hərəkət edərkən sərbəst olmurlar. Valideynlərin reaksiyasına və ətrafdakıların reaksiyasına baxırlar. Və çox qəribədir ki, bu uşaqların bir xüsusiyyəti var ki, onlar tərifdən çox asılı yaşayırlar. Yəni, təriflədin mi, onlar motivasiyalı olurlar. Tənqid elədin mi, onlar motivasiyası sıfıra bərabər olur. Və emosional, necə eləsələr? Emosional durumları isə dalğa var idi. Yəni, bir anın içində valideynlər sual verir. Necə olur ki, şəndi, əhvalı əladır, getdi otağa, küsdü. Necə olur ki, gəldi, oynadı. Emosional durum çox oynaqdır. O da nə ilə bağlıdır? Balaca situasiyalar da onlara təsir eləyir. O da situasiya gözünün önündə olduğu üçün, bəli, onunla bağlıdır. Amma necə edək ki, onun qarşısını alaq? İlk növbədə qısqançlığı aradan qaldırmaq üçün qızıl qaydalar var. Birinci, evdəki bütün əşyaları, hər bir şeyi, valideyn yığır bir yerə, oyuncaqları. Bu hamısı bizimdir. Heç bir əşya heç kimin deyil. Ədnə oldu mu necə? Yəni, onlara tam izah edirik nəyə görə? Çünki əgər valideyn əşyaları kirə bölsə ki, bu sənindir, bu sənindir, orada təbii ki, qısqançlıq obyekti üzərindən davalar da çox olacaq, qırğınlar da çox olacaq. Bunu azaltmaq üçün birinci valideyn özü sahiblənməyi bacarmalıdır və nəzarət altında onları oyun prosesini təşkil eləməlidir. Və məlum, bu prosesdə onlar hər köynüyü eləyə bilməyəcəklər və qısqançlığı da tam eləyə bilməyəcəklər. İkinci, valideyn ünsiyyət zamanı səhvə yol verməməlidir. Əgər bir müraciət balacaya olunursa, bir müraciət mütləq böyük olmalıdır. Bir tərif balacaya gedirsə, bir tərif böyük olmalıdır. Amma diqqət, süni olmamalıdır.
tutalım ki, situativ tərifi verməlisiniz. Daha sonra paylaşımlardan istifadə edirik biz orada. Tutaq ki, uşaqlarını açıqca hazırlayırıq. Əgər balaca xoşlayırsa açıqca hazırlamaq, onu böyüyə, böyüyünkünü balacaya. Və yaxud da ki, hədiyələşmə edirik biz. Balacanın yastığının altında balaca bir şokolad mı, şirniyat mı, bilməm, nəsə xırda bir hədiyələr mi qoyuruq böyük üçün və böyük üçün balaca, böyüyün balışının altında balaca üçün. Və yaxud da ki, hər hansı birindən harasa çıxdıqsa, mütləq. Baxın, fikir verin, qısqançlıq arada necə götür, paralelləşmə. Və yaxud da ki, daha çox qısqanan uşağı adaptivləşdirməyə çalışırıq. Çünki qarşımızdakı onsuz da bizə tərəf gələcək, bu uşağı daha çox formalaşdırmalıyıq. Ona görə də həmin uşaqlara biraz psixoloq da işləsə yaxşı olar. Biz bəzən valideynlərə konkret tapşırıq veririk. Bəzən yox, çox zaman. Bu həftə ərzində bunlar olunmalıdır. Məktublaşmadan da istifadə edirik, çox effektiv vasitələrdən biridir və evdə belə desə, plakatlar hazırlayırıq. Məsələn, böyük uşaq balacaya hazırlayır, balacaya yaza bilmədiyi üçün şəkillərlə böyüyə hazırlayır. İnandırım sizi, bu xırda elementlər, münasibətlər elə gözəl düzəldir ki, bir şərtlə böyüklər qarışmamalıdır. Birdən görürsünüz ki, terapiyanın içində nənə rayonundan gəldi, bütün prosesi darmadağın elədi bəzi. Siz çox yerində bir məsələyə toxundunuz. Mən əvvəldə də qeyd eləmişdim ki, nənə baba yanında yaşayan, böyüyən uşaqların da müəyyən problemləri olur. Belə bir məsəl var, deyir, övladda nəvə, dövlətdə dəvə. Yəni, bu misalın özündən bilinir ki, nəvə nənə baba üçün kimdir, nədir? Yegən xan, baxçada bu cür fərqlərə rast gəlirsinizmi? Nənə baba yanında yaşayan uşaqlar, tək valideyn yanında yaşayan uşaqlar. Bəli, çox rastlaşırıq. Məsələn, hal-hazırda da var bizim baxçamızda ilə uşaqlar ki, nənə-baba yanında böyüyüblər, onlar da tam baxçaya, yəni uyğunlaşma da tamam fərqli olur. Yəni ailədə... Ərköyün olurlar. Bəli, çox ərköyün olurlar. Amma yenə də deyim, baxçaya gəldikdən sonra amma analar özləri bir ay, iki ay ərzində çox böyük effekt görürlər. Yəni, hətta bizdə bir valideyn var idi ki, uşaq tək uşağı idi. Bayaq mən onu toxunmaq istədim, mövzu dəyişdi. O valideyn, məsələn, o uşağı baxçaya gətirib qoyanda, valideyn özü deyirdi ki, mən vicdan əzabı çəkirəm, elə bilirəm ki, uşağımı atıram. Amma halbuki, mən o valideynlə danışandan sonra, bizim seanslarımızdan sonra valideyn özü çox rahatlıq tapdı ki, siz uşağınızı əksinə gözəl bir tərbiyə üsulunu əlatmışsınız, sosiallaşmasını yaradırsınız. Çünki artıq ata-anadan sonra ikinci, üçüncü şəxslər və bir çox insanlarla rastlaşacaq və özünü idarə etmək, özünü müdafiə etmək, baxçada uşaq onun əlindən hansısa bir oyuncağı alır, o özü etirazını bildirir, vermir. Yəni, uşaq artıq özü formalaşmalıdır. Yoxsa nənə-baba yanda necə olar? Nənə çox istədiyi uşağa deyəcək, dəymə, qoy qalsın, düzdürmə. Bəzən valideyn bir şey, məsələn, qadağan eləyəndə nənə-baba onu icazə verir. Yəni, bu situasiyalar uşaqları biraz tərbiyəsində biraz narahatlıqlar yaradır. Məsələn, bəzən mən özüm də müşahidə eləmişəm. Məktəbdə bir də görsən ki, uşaqlar gəlir, nənə mütləq yanında gəlir, yəni yanından bir dəqiqə də o tərəfə getmir. Yəni, daha çox uşağın nazı ilə oynayır, belə desək, loru desək. Və bunda da belə sosiallaşmalarında biraz problemlər yaranır. Bəli, o uşaqlar ki, hansı ki, nənə-baba yanında böyüyüb və nənə-baba belə desək, himayəsində olur, onlarda hiperapeka deyirik biz, yüksək şəkildə qayğı göstərmə olur nənə-baba tərəfindən ki, həmin uşaqların sosial baxımdan həm ünsiyyəti, həm də özlərini qoruma mexanizmi çox zəif olur. O uşaqların müdafiə mexanizmi çox zəif olur və demək olar ki, həzalma mexanizmində də bəzi problemlər biz yaşayırıq onlarla. Nəyə görə? Çünki o uşaqların çox qəribə bir funksiyaları var ki, bir problem yaşadılarmı, həmişə kimdənsə kömək gözləyirlər. Kimsə məni müdafiə edəcək, kimsə gəlib kömək edəcək. Yəni, mənə ehtiyac yoxdur. Demək olar, böyük əksəriyyət, nənə-baba ilə böyüyən uşaqlarda nənə-baba zövqündən asılı olaraq uşaqlardan birini seçir, dediyim kimi. Baxır kim kimi seçir. Yəni, orada da o qısqançlıq faktorunun yenə əsası bəzən qoyulur. Düzdür, biz buradan onu demək istəmirik ki, nənələr, babalar tərbiyənə məşğul olmasınlar. Təbii ki, bunlar gözəl tərbiyə ehtiyacımız var. Hətta məsləhətlərinə də ehtiyacımız var. Amma çox xahiş edir, ayrı seçkiliklə yox.
yox, yəni mən belə istəyirəmdən yox və ya o nənə babanın belə deyə yaş artdıqca emosional hisslərində həssaslaşma baş verir. O həssaslığı tam ötürmədən bəzən nənə babaları mən özlərinə deyirəm, deyirəm bax bu həssaslığınızdan da qorxun. Çünki nəyi verirsizsə bax onu alırıq. Düzdür. Bir o hal-hazırda bax ondan əziyyət çəkən uşağımız var. Bəli. Ki nənə yəni həqiqətən nənə o uşağı elə bir vəziyyətə salıb da özündən asılı bir vəziyyətdədir. Uşaq çox gözəl danışan uşaqdır, qabiliyyətli, nə desək eləyir, amma ünsiyyətə girmir. Gəlin belə danışaq da, bəzi nənə babaların özlərinin yaşlılıqla əlaqədar kompleksləri var. Bəli. Onların tərk edilmə qorxuları var. Və onların sevgisizlik hissləri var. Və həmin nənə babalar bəzən düşünür ki, biz bu uşağı daha çox özümüzə uyğunlaşdıraq ki, gələcəkdə o mənim qayğıma qalsın, o mənə yüksək sevgi versin falan filan. Yəni həmin uşağı birbaşa sevgi əsrinə çevirir. Və çevirdiyi anda ən böyük pislik, ən böyük zərbə uşağa dəyir. Çünki nənə formalaşmış şəxsiyyətdir, itirəsi bir şey yoxdur. Ziyan uşaq çəkir. Artıq o uşağı ayağa qoymaq üçün mən sizə səmimi bir şey deyim, nənə bizə kömək eləyərsə biz onu eləyə bilirik. Nənə baba yenə də kömək eləməsə, o uşaq öz tempində də gedir. Bayaq söhbətimizin əvvəlində Gülyaz xanım siz dediniz ki, bizim evimizdə həm də nənə var idi. Bax bununla bağlı nə deyə bilərsiniz? Yəni o nənənin mütləq sizə təsir olub. Çünki yəni onların tövsiyələrinə, onların belə xoş sözlərinə hər zaman ehtiyac duymuşam. Nənələr şirin olur. Nəvələr də hər zaman nənənin yanına yığılarlar. Nənəm demək olar ki, hər zaman elə bir sanki müasir fikirli xanım olubdu. Keçmişdən elə bir əlini üzüb gələcəyə doğru duyğularını, fikirlərini gerçəkləşdirən bir xanım idi. Hətta kənd aləmdə bilirsiniz ki, biraz yanaşıb, yanlış baxırlar oxumalarda da. Biz uşaqlıqdan oxuyurduq axı. Ailədə hamısının səsi vardı. Nənəm hər zaman arxamızda dayanırdı. Yəni, anam, atam böyük hörmət qoyublar nənəmə. Övladların tərbiyəsində hamısının rol olub, hamısının. Nənəm deyən qanunuydu. Amma nənəm yaxşı məsləhətləri elə qanuna çevrilmişdi ailədə, gözəl məsləhətləri. Yanlış olsaydı uşaqlara qarşı. Anam da təbii ki, narazılıq eləyərdi. Bilirsiniz, bəzən övladlar arasında sevgi bölünəndə qaynana başqa cür sevir, ana başqa cür. Bilirsiniz də bunlar. Ata da arada qalır. Belə bir şeylər olur. Ailənin kökündə konflikt olmayıb. Amma olmayıb. Hamı çalışıb ki, bu uşaqları harasa çıxardaq. Mənim nənəm hökmranlı olub, amma anam hər zaman gəlin kimi sakit. Nə deyir, odur. Yanlış da desə, odur. Amma o yanlışdan gözəl nəticə çıxartmışıq həmişə. Nənəm belə nənə olubdur. Və təbii ki, nəticə, indi bilmirəm, biz bilirsiniz ki, xalq qarşısına çox çıxırıq, çox çıxışlarımız olur. Hamı hələ şükür Allaha ki, bizə deməyiblər ki, sizin hərəkətinizdə bu yanlışlıq var, bu var. Deməli, əlbəttə ki, Gülyaz xanım, biz daim bura nümunəvi insanları çağırırıq, dəvət edirik və tamaşaçılarımıza və bu insanlardan faydalı məsləhətlər ötürməyə çalışırıq. Biz sizə təşəkkür edirik. Biz şəhərə gələndə, onu da əlavə edeyim, İnanmırdılar ki, biz kənddə doğulmuşuq. Bilirsiniz, fərq olur. Mən qurban olaram rayonlarımıza, kəndlərimizə, amma çox fərq olur. Şəhər qızı ilə kənd qızının hərəkətləri olur. İnsan görür, götürür, nəyisə bilmirsə öyrənir, davranışında, hərəkətində. Amma bizdə heç bilməyiblər. Deyiblər, siz şəhər qızlarsınız, şəhərdə doğulmuşsunuz. Bizi evdə elə böyüdüblər ki, danışanda incə zərif danışmaq lazımdır, kobudluq olmamalıdır. Bunları valideyndən övlad götürməlidir ki, yəni qısqanmamağı, bir-birinə mübahisə etməmək və bunlar hamısını böyüklər öyrənə də gəlmişik. Ümumiyyətlə, Ayda xan, bəzi tədqiqatçılar belə bir fikir söyləyirlər ki, nə qədər qısqançlıq olursa olsun, yəni müdaxilə etməyin, yəni qan tökülməyənə qədər müdaxilə etməyin. Yəni bu nə dərəcədə düzgündür? Səmi bir şey deyim mi? Belə bir fikri dəstəkləmirəm. Niyə görə? Çünki sərbəst bir şəkildə o qısqançlıq qalsa, təbii ki, artır. Siz bilirsiniz də negativ nə varsa heç biri yerində dayanmır. Hamısı dinamikadadır. Düzdür. Müsbət şeyləri biz artırırıq. Negativlər öz-özünə artır. Ona görə də negativ bir halın, yəni öz başına qoyulmağının tərəfdarı deyiləm. Gələcəkdə bu başqa şeylərdə yəni özünü göstərir. Bəli. Həm də gəlin belə bir faktla razılaşaq da. Bəzi tədqiqatçılar, bəzi fikirlər
fikirləri bir neçə illər bundan öncə demişdi. Həmin illərdə indiki illər arasında çox böyük fərq var. İndi düşünün ki, sosial mühit kiçikləşib, küçə oyunları yoxdur. İnsanlar aktiv sosial mühitlərdə deyil. Az öncə dediyim kimi, nə qədər bacı qardaşdır ki, onun da nə qədər uşaq olsun, elə deyilmi? Bəs Aydın xanım, bu indiki bu informasiya texnologiyaların inkişafı dövrü, bu texnologiyaların inkişafı necə? Yəni bu keyfiyyətə necə təsir edib? Qısqanclıq keyfiyyətinə. Qısqanclıq keyfiyyətinə insanlar arasında daha çox təsir edib, mənə elə gəlir. Çünki yəni böyüklər arasında daha çox. Bəli, uşaqlar arasında isə çox qəribədir ki, mən bir şeyə fikir verdim, yeniyetmələr arasında o var. İnnovativ vasitələrdə qısqanclıq obyekti. Yaxşı da qarşılamadım. Niyə görə? Xüsusilə məktəb uşaqları arasında var. Kimsə harasa getdimi, kimsə sahardansa gəldimi, şəkilləri paylaşır və beynində mən gözəl şey paylaşdım yoxdur. Beynində var ki, baxın, indi mən sizə göstərəcəm mən nə paylaşdım. Təbii ki, bu da neqativ bir fikirlər yaradır. Əksinə o qısqanclığı daha da gücləndirir. Amma sizə bir şey deyim mi? Mənim də araşdırdığım odur ki, bunu da valideynlərindən götürürlər. Çox qəribə bir tendensiya yaranıb. Bu qısqanclıqla bağlı yaxşı ki, bu mövzunu qeyd elədiniz. Hərdən mən şəxsən səhərlər sosial şəbəkəni açanda 10 dəqiqə baxıb bağlayıb qoyuram və çalışan bir də ora girməyim. O qədər o çirkab, qısqançlıq, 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 söz atmalar filan falan. Biz bu hissləri də uşaqlarımıza köçürdürük. Yadda saxlayaq, tərbiyənin ən böyük qaydası nədir? İlk öncə özünü tərbiyə elə, özünü düzəld, sənin nümunəndən övladın düzələcək. Və əgər biz bugün özümüz sosial mühitdə, böyük ortamda onu ediriksə, övladımıza irad tutmağa ehtiyac yoxdur. Övladımız onsuz da onu təkrarlayacaq. Bir də az öncəki sualınıza gəlmək istəyirəm. O mənim həmişə yaralı yerimdir. Ailədə nənə-baba münasibətləri və övlad münasibətləri. Əgər bir ailədə nənə-baba, ata-ana münasibətləri mehribandırsa, elə bir iki düşünün ki, cavan ailə, yaşlı ailə. Yenə də indi dediyiniz fikri elə bu təsdiqləyir. Cavan ailə, yaşlı ailə. Əgər bunlar mehribandırsa, hər ikisi ortaq məxrəcə gəlib, uşaqları yaxşı bir yönə aparacaqlar. Əgər bunların konflikti varsa, yaşlı da düz söz desə, cavan deyəcək ki, səhv deyirsən, inkarına gedəcək. Əgər cavan da uşağı yaxşı bir yönə aparmaq istəyirsə, yaşlı qoymayacaq. Və nəsillər arası konfliktdən ortada uşaqlar məhv olur. Bax, bunun qarşısını almalıyıq biz. Mən sizə bir şey deyim mi? Yaralı yerimiz budur. Aydı xanım, biz vaxtımız biraz azalıb və masamızın üzərində siz şəkillər düzmüsünüz. Bax, burada o cür hadisələr ortaya çıxırmı? Uşaqlar bu şəkillərdən istifadə edəndə nələri aşkarlayırsınız? Bəli, bildiyiniz kimi biz daha çox sizin verilişlərdə proyektiv üsullardan danışmışıq. Amma bugün mən daha çox şəkil kartlar vasitəsilə qısqançlığın araşdırılması haqqında biraz məlumat verəcəm. Gördüyünüz kimi mən bugün sizə mövzunuz daha çox ailə olduğu üçün ailə şəkli götürdüm. Yəni burada atadır, anadır obyekt olaraq. Bəzən məsələn standart Azərbaycan ailəsini səsləndirəcəm. Məsələn burada tutaq ki, qızdır, elə deyil mi? Məsələn çox üzr istəyirəm, bizim ailəmizi götürsək bizdə tutalım ki, qrafik budur. Atamız, yəni ata, bəli, qızımız atasına çox bağlı olduğu üçün. Yəni qrafikimiz budur. Təbii ki, mən bunu qısqanmıram. Çünki maşallah bizim atamız sözün əsl mənasında övlad sevən ata olduğu üçün, yəni çox bağlıdır. Mən biraz kənardayam. Yəni ata, onu da nəzərə alsaq ki, bəli, atanın tərbiyədə rolu nə qədər böyükdür. Bəli, bəli, bu çox gözəldir. Yəni bəli, çox böyükdür. Məsələn, bu nümunəni götürsək, əgər iki uşaqlı ailədirsə, uşaq bu şəkli bura qoyursa, bu artıq yenə də bizim üçün informasiyadır. Nə deməkdir? Yəni, kim kimdən sonra gəlir bu şəkillərlə bilinir. Bəli, bəli. Çox az vaxtımız qaldı ona görə. Yəni, ata qızı ilə bir qruplar, ana oğlu ilə. Bu çox təhlükəli qruplar. Bəli, bəzi uşaqlar şəkil çəkə bilmirlər və bəzi uşaqlar şəkil çəkməyi sevmirlər. Ona görə mən hər zaman şəkil kartlarına çox üstünlük verirəm psixoanalizdə. Yəni, mənə daha çox kömək edir. Bu təhlükəli qruplar. Ana ilə oğul. Bəli, bunlar da çox təhlükəli qruplar. Bilirsinizmi niyə görə? Çünki ata qız arasında həqiqətən də elə bir bağlılıq olur ki, vaxt keçdikcə bu ünsiyyətdə ata oğlundan çox uzaqlaşır. Bu da həmin uşaqlar
uşaqlarda gələcəkdə müəyyən kişi funksiyalarının formalaşmasına çox ciddi şəkildə mane olur. Ona görə də mən çalışıram ki, o qrupları biraz dağıdım və sərbəst bir şəkildə mehribançılıq yaradaq ki, hər bir uşağa ata-anadan bir pay düşsün. Və siz sual verə bilərsiniz ki, niyə görə məhz qısqançlıqda deyək ki, ananın yanında bu oğlan obyekti dayanır? Edip elektrokompleks, qadın və kişi energetikası bir-birini daha çox cazibə edir, bir-birini daha çox çəkir. Yəni, atalar, belə desək, oğullar ataya, anaya bağlı, qızlar ataya bağlı. Yəni, burada da daha çox müəyyənləşdirir. Çox sağ olun, Ayda xanım. Təşəkkür edirəm. Çox heyif ki, vaxtımız bitdi. Çox təəssüf. Burada daha maraqlı şeylər vardı. İnşallah növbəti verilişlərimizdə bu barədə mütləq danışacaq. Əziz tamaşaçılar, mən sizə təşəkkür edirəm, əziz qonaqlarım. Bugün çox rəngarəng söhbətimiz oldu. Təşəkkür edirəm bu isti söhbətə görə. Və əziz tamaşaçılar, sonda bir ifadə ilə bitirmək istəyirəm bugünkü verilişimizi. Belə deyirlər ki, hətta bir məmləkətin belə yüksəlişi ev və ailə mühitinin məhəbbətindən asılıdır. Sağ olun, gələn həftə görüşmək ümidi ilə.